İNEX şirkətinin təqdim etdiyi fetal Doppler hamilə qadınlarda dölün ürək döyüntüsünü izləmək üçün nəzərdə tutulmuş portativ bir cihazdır. Bu cihaz 12-ci həftədən etibarən dölün ürək döyüntüsünü dəqiq şəkildə eşitməyə imkan verən yüksək həssaslıqlı Doppler sensoru ilə təchiz olunub. Fetal Doppler 1.77 düymlük LCD ekranı ilə təchiz edilib. Burada rəqəmsal göstəricilər və qrafik vizuallaşdırma mövcuddur. Səs çıxışı daxili dinamik və ya qulaqçıqla təmin edilir. Cihazda 60 saniyə ərzində siqnal olmadığı zaman avtomatik sönmə funksiyası var. Batareyanın göstəricisi enerji səviyyəsinə nəzarət etməyə imkan verir. Ergonomik və yığcam dizayna sahib olan bu cihaz xəstəxanalarda, klinikalarda və ev şəraitində istifadəyə uyğundur. Sifariş vermək və ətraflı məlumat almaq üçün indi bizimlə əlaqə saxlayın.